Adınız nedir sizin? Adım... Hadi koş koş, adınız nedir? Adınız nedir sizin? Sen adımı göster, sen adımı göster tezeler. Sen adımı göster, ben vatandaşım. Ben vatandaşım. Sen işkili... Sen hansı, sen hansı kanun kararı icat ediyorsun? Sen dayan dayan. Sen, arkadaş. Sen hansı kanun icazı verip ki? Sen polis işçisin, sen devletin kanun... Sen devletin memurusan sen. Böyle. Sen hansı kanun icazı verip ki işkili gelip yolda adamları incidersin? Kimdi içkili? Kim sen, içkili? Babu sen, adınız nedir? Sizin adınız nedir adınız? Ben çıkardım. Adınız nedir? Ver, senedi ver, ver, senedi ver. Senedi ver göster bana. Çek daha çek. Senin senedi bir göster bana. Senedi bir göster tezile. Gösteririm kardeşim. Vesika bir göster tezile. Sen de rahat ol, göster. Göster tezile. Göster. Senedi bir göster akşi. Ay kardeş, senedi bir göster sen. Göster buca. Editör buca. Editör familya buca. Bu adı kaldı var, editör familya buca. Bu adı kaldı kadar duvarlık kim? İcazı ver, icazı ver. Bir tane senedi bir göster. Ben seninle senedi bir isteyeceğim ay kardeş. Sen kimsin? Sen işkili gelip adamları incidirsen. Sen kimsin? Ben vatandaşım. Ben Azerbaycan'ın vatandaşıyım. Kimsin? Ben vatandaşım. Sen kimsin? Sen kimsin? Sen devletin kimsin sen? Sen devletin memurusan. Benim, ben. Ay kardeş, sen nedir göster? Sen kimsin? Birinci yüzü takdim ele. Polis değilsen. Ben polis sezon. Polis değilsen. İçkisi içmişsin. Sen nedir göster? Evet. Sen nedir göster? Sen burada cemaati kurmak için burada. Sen içki içip yollarda beylenmek için yok. Kim, kim? Sen. Sen polis. Sen polis. Göster senedi. Göster. Onu bankamat kartı yok. Ne göstereyim sana? Bankamat kartı yok. Senin şahsi vesikanı göster. Bir kan olmalıydı. Göster bir kanı. Ay kardeş. Ay kardeş. Kahiş ediyorum. Bana istemiş. İyi koyduğum. Sızımı. Ay kardeş. Senedi bir göster benim. Senin senedi bir. Şahsiyet vesikanı göster. Nasıl senedi? Birincisi şahsiyet vesikanı gösterme. Ben sen kimsin? Şahsiyet. Ben vatandaşım. Ben sen kimsin? Ben vatandaşım. Sen benim hukuklarımı bozursan. Sen kimsin? Sen polissen. Ben de adi vatandaşım. Ben, birinci sen kimsen bana takdim edin. Polis Sercanti Eyyubov Namık Yarmetoğlu. Bravo. Ay, he, bravo. Böyle. Bir ikincisi. Sen ikincisi sen bana. Sen bana. Sen bana. Sen etmen göster ki. Yok. Senin icazen var bizi incitmeye. Ben. Sen bana. Sen bana. Sen etten göster ki. Sen etmen göster. Sen kimsen? Ben vatandaşım. Ben polis Sercanti Eyyubov Namık Yarmetoğlu. Ben Atay Marif Gülbala oluyorum. Göster göster Sercanti. Ben Atay Marif Gülbala oluyorum. Düzdahir kendi. Sen sakin niye göstermiyor sana bu? Ay sen niye içkili? Senin bir kolun. Polis Sercanti Eyyubov Namık Yarmetoğlu. Seni bir kol verirler. Bir kol verirler. Böyle bir kol yok. Niye? Niye göstermiyorsun sen? Siz niye o kişinin dartıp çekirdiniz kardeş? Siz niye o kişini incidirdiniz? Ben kişi incitmem. Siz niye onu elden elinden tutup... Yok ha. Siz niye onu elinden tutup dartırdınız? Siz niye? Ay kardeş. O kardeş geldi. Gör. Nasıl kardeş? O yana dur da. Dostlar, bu son günler sosyal şebekede yayılan video, Sərxoş polisin videosunu paylaşan aktivist Vüsal Başaratov'un evidir. Bu adamlar da aile üzvləridir. Vüsal Başaratov dünəndən bu tərəfə çıxıb yoxdur və onun barəsində tam təfsilatı ilə məlumatları öyrənməyə gəlmişik. Salam əleyküm. Siz atasısınız da? Mən atasıyam, bəli. Bir özünüzü təqdim edeyim. Hətən Başaratov. Cəlaləddin oğlu, Qoçaqlı kənd sakiniyəm. Nə baş verib, dəmin, necə olub bunları bir dənə? Dünənləri oğlumla həyətin bu hissəsində işləyirdik ikimiz, ata oğul. Kənd yeri də işləyirik. Bir də bir ağ nöqliyyətli gəldi. Axırıncı nömrəsi 500, nömrə nişanı 500-dür. Düşdülər 3 nəfər. Əvvəl ikisi düşdü polisin, polis mayoru idi. Sonra... Üçüncü adam da düşdü. İki dənə də serjant idi. Deməli, düşdülər, soruşdular. Vüsal Başaratovun evi buradır. Dedim, bəli. Siz kimsiniz, atasısınız? Dedim, bəli. Dedi, biz Qusar rayonundan gəlmişik. Haradasa bir çağır. Dedim, de, buradadır, yanımdadır, işləyir. Gəldi, soruşdu. Dedi, olar səninlə bir söhbət edeyim. Dedi, olar. Neyse çekti kırağa biraz. Arada işittim ki, bəs oğlum soruşdu ki, sizin arayışınızı her hansı bir bu barədə bir icazə kağızınız var mı? Dedi, o yoxdur, xahiş edirəm. Biraz da çekti. Dedi ki, xahiş edirəm,
bizim reis gönderip beni. Bir 5-10 dakikalık söhbətimiz var. Getirip koyacağız seni. Neyse dedi ki elimde iş var, elinde köhnə paltar var idi. Bu zibili atıp yani lazım yere geleceğim. Paltarımı değişip gidelim. Hiç çörek de yememişti bu uşaq. Saat 1 radarlarında geldi. Təxminən 1 saat gözlediler. Mini traktor olduğu için sürəti az edik. Çok geç gidip geldi. Zibili boşaldı. Qayıtıp geldi. Mən de onları dəvətlədim. Məcbur. Bir stəkən çayısız yol gelmişsiniz. İndi bizim elimizin adətidir. Soruşdum ki, nə məsələdir? Biz gelmeliyiz. Ancaq elə bir şey yoxdur. Lap arxayın da belə. Mən də insanam inandım. Və oğlum da dövlət orqanlarına hörmət əlaməti olaraq özlərinə də dedi ki, mən getməyə bilərdim. Yəni sizin xidməti orderiniz olmalıdır. İkincisi də rayonun ərazisində, başqa rayonun ərazisində gəlmişsiniz. Və rayonun nümayəndəsi olmalıydı. Ancaq hörmət əlaməti olaraq dövlətin idarəsinə mən gələcəyim. Mən də məhəttəl qaldım. O paltarını dəyişənə kimi biz də təzdən çıxdıq, bir stəkən çay içib adama. Burada dayandıq, bir xeyir gözlədik. Saat 2 tamamda oturdular bu evin qabağından, Ağnoliyyə deyə. Oğlum da sakitcə. Getdilər. Saat 7-yə kimi mən gözlədim. O vaxta kimi 6-dan sonra mən başladım zəng eləməyə. Narahat oldum ki, oğlum nəsə cavab verməlidir axı, bu gedib polis idarəsinə gedib. Cevap verilmedi, söndürürdüler. Dəqiqədə bir söndürdüler. Belki bir 10 dəfə zəng elədim. Sonra başladım araşdırmağa. Dedim, qoy saat 7 olsun, 5 saat hiç olmasa geçsin. Ondan sonra mən 102 xidmətinə zəng elədim. Saat 7, 8 işləmiş 5 dəqiqə mən zəng elədim. Məndən qabaq kızım zəng elədim. Zəng elədim, dedilər ki, araşdıraraq cevap verərim. Cevap gəlmədi. Təxminən 2 saatdan yuxarı vaxt keçdi, cevap verilmədi. Ne SMS, ne bir şey. Mən də məcbur oldum, təzdən zəng elədim. Zəng elədim, cavab verdilər ki, hə, nə məsələdir? Baxarıq, cavab veririk, saat gözləyin, gözlədim. Dedilər ki, bəs bizə məlumat verirlər ki, oğlum Ləgər ərazisində postda keçib nə vaxtsa, karantin vaxtı, bu aparılmamışdan qabaq. Bəs hələ idarəyə aparlanda bu axırıncı dəfə 25 dəqiqə deməli dövlətin işini saxlayıb. Yəni küçə söyüşləri söyüb, nəsə belə bir şey. Bu telefonda deyilmiş. Nəysə 102-dən soruşdum, polis idarəsinin nömrəsini vermədilər. Axırda çerez kompüter başqasından öyrəndim. Zəng elədim, bir 10 dəfə zəng eləyəndən sonra bir dəfə götürdü. Dedim ki, artık heyecanlıydım, əsəbirləşmişdim. Soruşdum ki, siz niyə görə bu şəhərə atmışsınız bu uşağı? Mənim evimdən aparmışsınız. Biraz hündür səslə danışdığım üçün dedilər ki, o araşdırma gedir, söndürdülər üzümə. Bir daha cavab vermədilər. Təzdən yenə 102 xidmətinə zəng elədim. Soruşdum ki, əgər 102 xidmətə araşdırma aparmışsa özü, onda bu xidmət nəyə lazımdır? Belə də demişəm, əgər dövlətin yersiz qurumu, sorğu mərkəzi onsuz da 109-da var, 109-dan xəbər tutmaq olar hər hansı bir idarənin nömrəsini. Deməli, mən nəyə görə 102-dən istifadə eləməliyim? 109-a zəng elədim, Respublikanın baş prokurorluğunun nömrəsini aldım, qaynar xəttinin. Bir xeyli gözləyəndən sonra, bir neçə dəfə zəng eləyəndən sonra axır ki götürdülər. Cavab verdilər, cavablandırdılar. Əvvəl belə də necə deyim, hələ şey olar mı? Dedim ki, bu günə aparıblar evinə, şərləyirlər. Hələ bir şey olar mı? Dövlətin idarəsi hələ şey eləməz. Görən olub da onu burada, o cür aparıblar. Bəli, adamlar var. Sakitcə öz ayağınla gedəndə kim görüb? Onu görmüşsünüz də, hə? Siz nə gördünüz? Mən burada idim, qonşum ondan. Burada gəldi bir 07-nə maşını. Dayandı 3 polis əməkdaşı. Gəldi, Vüsaldı burada işləyirdi. Mən bir arabanla deyib kapalıqdım. Dayandı, gözlə gəlirəm bunları boşaltıb. Və
Birazdan geldi buraya. Geldi hala söhbetler, paltar da değişti. Minib maşını sakinçe getirdikleri gördü. Yani buradaydım ben. Siz de görmüşsünüz. Malım var burada, malım gelmişti. Geldi malımı apardı, gördüm uçağa bindir ve apardılar. Daha biz bilmiyorduk her apardı. Sonuçlarında atasına dedi ki biz böyle böyle aparırız. Ümumiyyətlə sizə nəsə belə deyirdilər, bu neyə görə aparırlar, nə məsələ deyir? Heç bir söz demədilər. Dedilər ki, polis rəisi xahiş edir, görüşsün. Yo, yani polis reisi belə deyək də. Nə əsasdadır demədilər. Yo, yani polis reisi rəsmi adamdır. O hər vaxtı belə adi vətəndaşla nə söhbət ola bilər ki? İndi mən bilmirəm. Ancaq mən onu bilirəm ki, bir gün qabaq. Buna gələn, deməli, necə deyim, YouTube-da ya hansısa proqramda Qusar polis şöbəsinin işçisi İnsanlara qarşı köbudluğuna rəftar eləyib, özdə içkili vəziyyətdə güclə danışa-danışa o videoya dünənləri axşam baxmağa məcbur oldum ki, bu nə videodur. O gələn videonu paylaşıb, deməli, YouTube-da. Ancaq məqsəd odur ki, buna görə polis rəisi həm işçini çıxarır, həm polis rəisinə mən 100% bilirəm ki, şiddətli təsir eləyiblər və indi Həm də ki, bu koronavirus söhbətindən ancaq qazanc məqsədindən bu günə polislərdən istifadə eləməklə uşaqları aparırlar, bu günə bədbəxt edirlər. Uşaq ali təhsillidir, başqa yerdə olmur, bir aydır, bir ildir, daha sarı getməyib bu uşaq. Düzdür, həyətimizdə maşın var. Bir aydır xaçmaza getməyib. Hər hansı bir video kameradan qeydini götürmək olar, bu adam gəlib keçib. Ümumiyyətlə bu ərazidə. İndi də deyirlər ki, Ləyər ərazisində bu qanunu pozub, keçib. Necə mənim evimdə ola-ola bu uşaq Ləyərin ərazisindən keçə bilərmi? Ha, qardaş. Həm də bir məsələ var. Vüsal Başaratov məncə jurnalistdir. Bəli, media işçisidir. Media işçisi olaraq da belə icazəli daxı. İcazəli də hələ buradan gedəndə bir sözlə dedim, deyim yadından çıxarmasın. Dedim ki, uşaq geçsin maşınla da, media işçisidir. Özü də dedi ki, bizdə zelyonlu svetdə bizi bıraxmalıdırlar. Deyir, yox, yanında da adam aparmaq istəyirdim öz məktəb yoldaşını ki, şahid kimi. Dedi, yox, sizə problem olacaq postlardan və biz özümüz aparıb gətirəcəyik səni. Bunu deyib, oturtdular. Bu cür nə deyib, aldatıb, əgər dövlət işçisi bir dövlətin Bu cür nə gözəl qanunlarını bilən, cəmaata təmkinlik yağdırmalı, insanlığa dəvət edən bir orqan, əgər vəhşiliklə, cəlladlıqla məşğul olursa, bu cür nə insanları aldatıb, toğlayıb, şöbəyə salandan sonra ya yalancı şahidlərlə, ya nənəsə götürürlərsə içəri, deməli bunların ancaq bir məqsədi var, bu şəraitdən istifadə eləyib, Cəmaatı dövlətə qarşı döndərsin, dövlətin qanunlarına qarşı döndərsin və özləri də hərc-mərclik yaratıb korrupsiyayla məşğul olsunlar. Belə rəislər nəinki işə layiqdirlər. Bunlar heç o polis idarəsinin döşəməsini silməyə layiq adamlar deyil. Mən belə deyərdim. Qeyrəti olan hər bir insan mənim səsimə səs versin. Azərbaycan oğlu, Azərbaycan qızı, Azərbaycan vətəndaşı. Mən Azərbaycan oğluyam, fəxr edirəm. Ancaq mən istəyirəm ki, bizim məmurlarımız, necə ki, bizim prezidentimiz deyib, mən xalqın xidmətçisiyəm, xalqa xidmət eləməlidir. Xalqı toğlayıb, başqa yola məcbur, pis yollara qoşandırmaq, bədbəxt eləmək onlara xas olmalı deyil. Belə məmur nəinki işləməli, hətta onu göstərən, irəli çəkən adamın özü də o, vəzifəsində qalmamalıdır. Ümumiyyətlə, belə indi onun barəsində son məlumat nədir? Son məlumat verilməyib. Yəni, cərimə olunub bu adam, yoxsa inzibatı həbs ediblər, yoxsa heç bir... Sizə məlumat verirlər ki, araşdırma gedir. Respublika prokurorluğundan da təzdən zəng eləyib mənə dedilər ki, deməli, 3 dəfə zəng eləyəndən sonra dəqiq SMS qeydə alınıb deyə prokurorluqdan gəldi. Sonra dedilər ki, bəs Qusar prokurorluğu sizə cavab vermədi mi? Dedim ki, Cavab verməyib. Ondan sonra SMS gəldi mənə. Yəni, mənə başa saldı ki, vəkil tut, deməli, göndərginə, dedim, gedə bilmirəm, rayonlar arası bağlı diyorlar, mümkün deyil. Bilmirəm, uşağın
Səhhəti necədir? Özünün də bir böyrəyi yoxdur uşaqlıqdan. Deməli, işləmir. Bu uşağın başına nə gətirilibsə, bilinmir. Bilmirəm, heç orada qeydiyyata alınıb mı, alınmayıb mı? Mən bu barədə məlumatım yoxdur. Nə yazılan SMS-də, mən telefonum hardadır? SMS-də yazılmışdı ki, prokurorluqdan sizə cavab veriləcək. Buyur, mən bir dənə yəni o yazılıb da. Hə, cavab veriləcək. Bu vaxta kimi heç bir cavab verilməyib. Nə Qusar prokurorluğundan, nə başqa prokurorluqdan. Bu videonu Vüsal Başaratov özü çəkib? Yox. Başqası çəkib, göndərib. Bu da götürüb... Göndərilməyib, YouTube-a qoyublar. YouTube-dan götürüb paylaşır. Bu da götürüb paylaşıb. Əgər paylaşmaq cinayətdirsə, niyə bu qanunda öz əksini görmür? Yox, əgər deputatlar düzgün qərar verə bilmirlərsə, niyə görə belə polis rəisləri xidmət edir xalqın əzməklə? Xahiş edirəm, xalqımızdan, elimizdən, prezidentimizdən, bütün haqqın səsini bilən qeyrətli oğullarımızdan bu tədbir üçün bizim səsimizə səs veririz. Mən bunu arzulayıram. Yalnız, yalnız insanların düzlüyünü bu vətən üçün xidmətini arzulayıram. Xahiş edirəm, bu barədə tədbir görürüz. Bəli ilə dostlar, bax gördüyünüz kimi bura Vüsal Başaratovun evidir və göründüyü kimi Vüsal Başaratov sadə bir kənd uşağıdır. Öz yaşadığı kənddə əlinə qabağına çıxan bir videonu sadəcə paylaşıb. İndi bu, həmin videonu paylaşan gəncin özünü əgər gəlib evindən oğurlayıb aparıblarsa, məndə olan dəqiq məlumata görə həmin işdən çıxan polis artıq həmin video çəkən adamlarla bir-bir dava eləyir. Və indi biz onu da araşdıracaq ki, görək həmin o davaya görə kimsə həmin o polisi çağırıbmı? Bilirsiniz, çox belə sadə bir şeydir. Adamı gəlib evindən aparıb gedirlər və sonra deyirlər ki, sən sərhədli keçmirsən. Halbuki bu adam heç öz qonşusunun çəpərini keçməyib. Buyurun, baxın. Bax, bu sadə bir kənddə, sadə bir kənd uşağıdır. Öz həyətində işləyən yerdən aparıblar. Baxın buradan. Bu ərazidə. Bu setkanın içində. Bu setkanı açmışdım, təmizlik işləri gördüm, dağıtırdı. Köhnə tipini dağıtı. Görürsünüz, yerə yərmişik. Qalan zibilləri də atmaq üçün oradakı texnikanın lafətinə qoyub, aparıb boşaltıb gəlib. Ondan sonra gedib paltarını geyinib uşaq. Mən bilmirəm, buna nə ad vermək olar. Buyurun, bu da o deməkdir ki, rayonlarda ictimai fəallar və jurnalistlər necə yaşayır? Bu bir nümunə. Sadəcə bir nümunə Vüsal Başaratovun başına gələnlər.